müzeyimizə xoş gəlmisiniz. Çox sağ olun. Gəlin sizi eksponatlarımızdan tanış edeyim. Bu kart 65 yaşlı təqaüdçü Sədaqət xalan kartıdır. Zəng vurub dedim ki, bankın əməkdaşıyam. O da sağ olsun. Bütün məlumatları verdi. Ürək açıq imiş. Bu kart isə 21 yaşlı Arifin kartıdır. Onu bir işarə ilə təliyə salıb kartını sıfırladıq. Sadə saxta olduğu şey elanıb bəs elədi. Bu sevincindir. Kartı bir iş elanı nəticəsində buradadır. Bəs 3D təhlükəsizlik kodu, onu necə həll elədiniz? Bu məsələnin ən çətin tərəfidir. Amma hərdən telefona gələn kodu soruşmaq belə bəs eləyir. O da dedi. Müzeyimizdəki eksponat kartlar hər gün yenilənir. Bəlkə üzv olasınız, sizə məlumatlar göndərərik. Sizə bir link atıram. Klikləyirsiniz, vəssalam, hə? Yox, təşəkkür edirəm. Çox sağ olun. Mən gedim. Kart məlumatlarınızı sərgiləməyin. Bu kimi hallar zamanı PIN kodunuzu, kartınızın üzərində olan rəqəmləri, bank tərəfindən göndərilən bir dəfəli şifrəni heç bir halda bölüşməyin. Dələduzluq hallarına qarşı diqqətli olun.